Salam değerli TikTok ve YouTube short videosunun izleyicileri. 3 otaqlı bütçənizə uyğun evimizin təqdimatındayıq. Ya Allah deyirik, keçirik içəriyə. Buyurun gəlin, zəhmət olmasa kəndimizə qədər, hidrofonumuza qədər, tüyütqamıza qədər hər bir şeyimiz hazır vəziyyətdədir. Şirin suyumuz, qazımız, işığımız da ki böyük bir avantajdır. Baxın, həyətin kiçik olmasına baxmayaraq ev sahibimiz yaradıb burada özü üçün bağ bağça yaradıb. Hətta baxın dəyərli izləyicilərimiz, pomidoruna qədər görürsüz, hazır vəziyyətdədir. Səliqə səhman kiçikliyə böyüklüyə baxmır. Çox gözəl və möhtəşəmdir. Ya Allah deyirəm, keçirik evimizin içinə. Deməli evimiz 5 daş kürsünün üstündədir. Baxın, belə bir eyvanımıza qədər mövcuddur ki, həyətdə samavarı qoyub, bu eyvanda stol stulunu qoyub çayla yudumlaya Bəh, bəh, yudumlaya. evimizdə. Bəli, yayın keyfini çıxar. Daxil olduq evimizin içərisinə, dəyərli izləyicilərimiz, belə bir şirin studiya mətbəximiz mövcuddur ki, həm büdcəsi sizə uyğundur, həm də ki, valla çox qəşəng şirin bir evdir. Yola yaxındır. Avantajlarını da dedim: şirin su, qaz, işıq. Mətbəximizi göstərək, dəyərli xanımlar. Baxın, belə bir rahat, şirin mətbəximiz də mövcuddur, dəyərli xanımlarımız. Zəhmət olmasa indi yataq otaqlarımızı göstərmək istəyirəm. Bura bizim bir otağımızdır. Və bunu da deyim ki, yetəri qədər də genişliyə malik otaqlarımız mövcuddur, dəyərli izləyicilərimiz. Dəyərli xanımlar, əsasən sizə səslənirəm. İstədiyiniz yataq dəstini nə genişlikdə olur olsun, rahat bir şəkildə yerləşdirə bilərsiniz. Və sanitar qovşağımızın bütün aksesuarlarına qədər mövcuddur ki, zəhmət olmasa Rövşən bəy, göstərərdiniz. Dəyərli izləyicilərimiz, təkrarlayıram. Qiymət 48 min manata. Təbii ki, real alıcılarımıza endirim olunacaq. 051 üzrlü bilərsiniz, 055 570 96 40. Rövşən bəy, burada nə Bəli. deyirlər? Burada deyirlər ki, kanalımızı Behi bəyənin, qoysunlar. behi də qoyun cibinizə. Gəlin. Heç da bundan o tərəfə vaxt ayırmayın. Durun gəlin. Ya Allah.